Sindaqparna arxeoloji qazıntılar Azərbaycan tarixində Kür-Araz ovalığı mədəniyyəti tarixinə məxsusdur. Bu valide danışmaq çöl sözü muzeyimizin baş yerliyi işçisi Məddətov Ayğağ məlumə veririk. Hər bir xalqın bilirsiniz ki, keçmişini indiki va dövrünü demək işıqlandıran maddi mədəniyyət abdir. Onun rayon torpağı başdan-başa böyük maddi mədəniyyət abidələri doludur. Bir misal, Bakı Ceyhan xəttinin çağı demək çəkilən zaman orada küllü miqdarda bilirsiniz ki, maddi mədəniyyət abidələri. Maddi mədəniyyət abidələri bilirsiniz ki, xalqın demək tarixi keçmişini, onun demək tarixhə özünü göstərir. Belə ki, demək bu xalqın əsasən əraz yaşadığı ərazini, adatənənəsini, demə onun kimi məişətini, onun dilini, əxseptirən demə maddi mədəniyyət abidələrinə biz həmin xalqın demək keçdiyi dövrü artıq tarixə məlum edir. Bilirsiniz ki, Azərbaycan ərazisində hələ tə qədim zamanlardan burada yaşayış olmuşdur. Bu lafuzulu rayonun bilirsiniz ki, 14 kilometrliyində Açıq məharası ilə mağara, elə ki, bunu 1968-ci ildə Məmmədə Hüseynov akademiyası. Demə, həm mağaranı kəşf elədi və bununla da ən qədim demək Azərbaycan qədim yaşayış məskəni. Ona qədər deyirlər ki, Azərbaycan xalqı hardansa gəlmədir. Ancaq bu sübut elədik ki, o, Azərbaycan Qarasi ən qədim insan məskənlərindən biridir. Və bu bundan sonra bu demə alt paleolitdə. Yəni alt daş dövründə. Və bundan sonra biz artıq mezolitdə və neolitdə demək burda ərazilərdə yaşayış olur və ən əsası kür çayının qırağında o vaxtki insanlar demək öz yaşayışlarını ancaq çay qırağlarında yol alır. Və buna görə də kür çayının arasında demək sahillərində demək həmin yaşayış məskənləri meydana gəldi ki, bu da sonradan artıq özünü bilirsiki Patiniyalitdə və Enaletdə, yəni mis dövründə özünü göstərir. Və bununla da artıq mis dövründən sonra artıq bilirsiniz Azərbaycan da ilkin tunç dövründə və orta və sonrakı tunç dövründə Azərbaycanda artıq böyük demək irəlləyiş oldu və bilirsiniz, Nialit dövründə artıq bir çox sullar kəşf olunmuş. Yəni bunlar demək artıq duluq çarxın kəşf olunması, təkərin kəşf olunması, parçağın toxunması, demək bundan sonra demək da şəlalətlərin daha da təkmilləşdirilməsi və metala keçilməsi. Bu isə artıq cəmiyyətin inkişafında böyük bir mərhələ açdı və bu artıq enollik dövründə, mis dövründə artı özünü göstərdi. Mis dövründən sonra artıq cəmiyyətdə inkişaf başladı və burada ana xaqqanlıq artı ata-ata xaqqanlıyın əvəz olundu və artıq burada inkişaf oldu və iki cür əmək bölüşümü meydana gəldi. Əkinçilik hələ də maldadır əkinçisi tərəfəlar və maldar tərəfəlar və bunların arasında mübadilə, demək, həm sənəatkarlıq, sonra da is artıq ticarət meydana gəldi və bununla da cəmiyyət inkişaf eləməyə başladı. Və bu da Azərbaycanın ən qədim yaşayış yerlərini artıq sulu təradik və bu da artıq Azərbaycan tarixində kür araz mədəniyyətinə aid oldu. Birincisi ki, Qadiniyilik dövründə biz ona demə artıq şirəli qablar dövrüdürük. Amma artıq Tuş dövründə isə buna artıq biz boyalı qablar deyirik. Başqona görə həmin kirişli qablar və boyalı qablar dövründə artıq Azərbaycan özünü inkişaf etdi və bu da biz maddi mədəniyyət abidələrində artı əmək əhətləridir, sonra tikilərin qalıqlarıdır, sonra dəfn mərasimlərində artı burada artı bir cəmiyyətin inkişaf mərhələlərini gördük və küp qəbir mədəniyyəti ən zamandırlı dövrə aiddir və bu da artı Mingəçev üçün daha tipik və xarakterik ərazidir. Buna görə kün əraz mədə çaylar arasında olan mədəniyyət, kur araz mədəniyyəti bu da özünün sonradan dərnöv dövrünə və cəmiyyətin inkişafına və iftəisma buluşuq qalmasına quldarlıq quruluşuna gətir çıxardı. Muzey haqqında. Muzeylə ilk dəfə deməyi artıq 16-cı əsrdə bir muzeyin əsası qoyuldu. Bu 16-cı əsrdədir. Fransa kralı 16-cı əsrdədir. Yəni bu zaman bilirsiniz ki, Parisdən kənarda 18 km kənarda Versal deyilən yer tikildi və saray Və bu sarayda artıq bir otaq yaradıldı. Həmin otaq ilk əvvəl demək, antik və nadir tapılan əşyaların məcmuası deyilən bir yer idi. Və bu da gəldikcə artıq dünya Avropa ölkələri, demək, digər ölkələr artıq ora gedib baxandan sonra artıq gəlib özlərinə muzeylərini yaraddılar. Və ilk şəhadə Rusiyada yalnızsa sağdı. Rusiyada 1725-ci ildə Piotrun qərarı ilə ilk dəfə Koşkan yer adılan bir yer yarandı. Bunu deməkdən məqsədim odur ki, Azərbaycanda çox vaxtı bir çox ifsparatlar məs Piotun dövründə bura göndərilmiş, artıq demək baladarçı val idi. Ondan sonra da demək digərləri bura gələn kimi həmin əşyaları demə hamısını götürüb demə Rus çapardılar. Və bundan da ən əsası demək bura göndərilən Qribeyev demək artı Rusiya-İranın arxasındakı Demək, şəhəbələr, xanadandanna aid olan bütün əşyaların hamısının çoxunu qiymət daşıyır Rusiyadadır. Və bu gün dünyanın bütün muzeylərinin bəzi yan Azərbaycanın maddi mədəniyyət abidələri istirrus çəd olsun, <coughs> yəni istir artıq inciterədə istir olsun, məsəl Fransa da, İtaliya da dünyanın bütün demək muzeylərinin bəzi yan Azərbaycanın maddi mədəniyyət abidələri var ki, bu abidələr də Azərbaycan xalqının ən qədimliyini tam onun maddi cəhətdən inkişafını eyni zamanda onun daha da demək daha tərəqqibərlər fərq olduğunu bir daha sübut eladı. Ona görə də bu gün muzeylər aksiyası məhz həmin muzeylərin bir daha yüksəlməsi və xalqın qədim tarixi keçmişini bu gün xalqa daha da aşılamaq və gənclərsə daha da aşılamağı demək tərəmmüdü. Çox sağ olun.